Azərbaycanda gənclərin məşğulluğunun artırılması ilə bağlı ilk və vahid elektron portal olan mycv.az saytının təqdimatı oldu. Asan Könüllüləri Gənclər Təşkilatı İctimai Birliyinin sədri Fərid Sadıqlı bildirdi ki, yeni portalın yaradılmasında məqsəd gənclər, dövlət qurumları və özəl təşkilatlar arasında innovativ imkanlardan istifadə edərək texnoloji körpünün qurulması və vahid şəbəkə ilə gənclərin işə qəbul olunmalarının təmin edilməsidir. Asan Xidmətinin İnsan Resursları və Təlim Şöbəsinin müdiri Elmir Paşayev Asan Könüllüləri Gənclər Təşkilatının fəaliyyət istiqamətləri barədə məlumat verdi. Gənclər Fondunun icraçı direktoru Fərhad Hacıyev belə layihələrin orta məktəblərdə də həyata keçirilməsinin önəmli olduğunu bildirdi. Daha sonra mycv.az saytının təqdimatı oldu. Portal video tövsiyələr, test imtahanı, CV bölmələrindən ibarətdir. Video tövsiyələr bölməsində gənclər dövlət qulluğuna imtahanın müsahibə bölməsi ilə bağlı kifayət qədər məlumat əldə edəcəklər. Test imtahanı bölməsində namizədlər ekspertlər tərəfindən hazırlanan test nümunələri ilə tanış ola biləcəklər. CV bölməsində isə heç bir əziyyət çəkmədən ən uğurlu CV formasını doldurmaq mümkündür. Sevinç İskəndərova, Vüsal Vidayədoğlu, Hümmət Məmmədov, Azərtac.